Müğənni Şəbnəm Tozlu toy müğəndilərinin efirə buraxılmaması barədə səsləndirilən fikirlərə münasibət bildirib. Musavat.com-a açıqlama verən ifaçı deyib ki, toy müğənniləri xalq tərəfindən sevilir, verilişlərə də reyting qazandırır. Bu söhbətlərə çox güldüm. Bu qanunu kimdir qoyan? Onlar toyda oynamır, toy müğənniləri bəzilərini çatladır, yaxşı pul qazanmağımızı gözləri götürmür. Pop oxuyanlar acından ölür, pop, caz, vokal oxuyanlar şəraitlərini bizə göstərsinlər. Bizim yaxşı qazancımızdan niyə narahat olurlar? Biz zəhmətimizlə qazanırıq. 4-5 saat hündür dabanda ayaq üstə canlı oxuyuruq. İnsanlar da bunu qiymətləndirir. Heç kim pulunu küsədən tapmayıb ki, bizə boş yerə qanarar versin. İzləyirlər, maraqlanırlar, bəyənirlər ki, toylarına dəvət edirlər. Efirlərə də xalqın sevdiyi müğənnilər dəvət edilir ki, tamaşası izləsin. Biz olmasaq, efir kimdən reyting qazanacaq? Bizim fanatlarımız verilişlərimizi izləyirlər, maraqlanırlar. Toya çağıranlar da bizi yalnız efirdə görməyib ki, çoxu sosial şəbəkədən YouTube kanalında izləyir, bəyənir, dəvət edir. Məyər hər kəsi toya buraxırlar, insanlar namuslu, geyimini, davranışını bilən müğənniləri məclisinə dəvət edir, ailəsinin içinə buraxır. Hazırda Rusiya toylarını biz bəzəyirik. Rusiya toyları üçün mənə 6-7 min dollar bəhbəh ilə verirlər, çünki məni sevirlər, bunu heç vaxt anmıram. Azərbaycan şov biznesində normal adam yoxdur ki, çıxıb desin, onun oxuduğu pop, caz saxlayır. Toya ehtiyacı yoxdur. Çoxunun ürəyi partlayır ki, kaş onlar da dəvət edib 5 min manat xeyir verələr. Deyirlər ki, siz dünyanın uşağısınız, niyə toya gedirsiniz? Biz illəri sənətkarıyıq, toya dəvət almırıq. Bu, xalqın seçimidir. Toy müğənniləri efirə çıxmasın deməklə, xalqa hörmətsizlik edirlər. Xalq bizi sevir, efirə çıxırıq, əcəb edirik. Mən konservatoriyada muğamı bitirmişəm, vokal dərsi almışam. Caz da, muğam da, pop da oxuya bilirəm. Oxumuram, cibimi nə doldurursa onu oxuyuram. Qeyd edək ki, son günlər televiziyalarda müğənnilərə daha çox yer verilməsi müzakirələrə səbəb olub. Bir çox sənət adamı kimi xalq artisti Azərbaycan Bəstəkarlar İttifaqının sədri Firəngiz Əlizadə də efirlərə toy müğənnilərinin çıxarılmasına qarşı çıxıb. Firəngiz Əlizadənin tənqidləri müğənnilər tərəfindən birmənalı qarşılanmayıb.